Azərbaycan Prezidenti İlham Əliyev Dağıstan Respublikasının rəhbərinin müşaviri Maqomet Saidoviç Qurbanova təltif olunduğu şöhrət ordenini təqdim edib. Muğan TV xəbər verir ki, o Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Azərbaycan Respublikası ilə Rusiya Federasiyası o cümlədən Azərbaycan və Dağıstan xalqları arasında dostluq əlaqələrinin inkişafında səmərəli fəaliyyətinə görə təltif olunub. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 6-sında Rusiya Federasiyasının Dağıstan Respublikasının rəhbəri Sergey Məlikovu qəbul edib.